Hüseynova Meyfarə Bulutqızı, Laçın sakini. Biz Laçında 2 mərtəbə ev qoyub gəlmişik. 500 metrə qədər torpaq sahəmiz vardı evimizin ətrafında. Biz çox gözəl yaşayırdıq. Atam mağazində işləyirdi. Özüm orada normallaşdırıcı mühəndis işləmişəm. Ailəmiz çox gözəl dolanırdı. Ermənilər belirləyəndən sonra biz gəldik bura. İnsanların şəxsiyyəti sındı. Hara gedirsən səni qaçqın kimi təqdim edirlər. Qaçqınsa o sözdən utanırım. Heç olmasa o sözün bizim ürəyimizə vurduğu ağrılar var ha. Onu düşünsünlər. Prezident bizə hörmət eləyir, gedirik, qəbul eləyir. Bizə evlə təmin eləməyə ərzəm üstün yazır, göndərir. Bəs burada qaçqın komunda elə adam var ki, zığda nə qədər evləri var. Amma oranda kiraya verirlər. Nə olar? Xəstə adamam, onkoloji xəstəyəm. Mənim də bir oğul övladım var. Demirlər ki, yaşadığınız ev var. Xahiş edirəm, ya bizə torpağı ayırsınlar, torpaq versinlər, cebimizin pulu ilə alaq. Ya ev versinlər, bizi də bir vətəndaş kimi, memun kimi oynatmasınlar, vətəndaş kimi. 3 ildir gəlib gedirəm, 3 il. Nə olar, xahiş edirəm, bizi memun kimi yox, insan kimi saxlasınlar. Çox sağ ol. Danışın. Mən xanım özüm Qarabağ qazisiyəm. Yeni Azərbaycan Partiyasının üzvüyəm. Laçın rayonunun Şeylanlı kəndindənəm. Mənim müraciətim dönə-dönə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevə olubdur. Ona görə də bizim Laçın rayonu Şeylanlı kəndində böyük pozğunçuluq, nəinki kənddə, rayonda böyük pozğunçuluq yaranıb, rayon icra başçısı Aqil Nəzəri tərəfdən. Və Natiq Hüseynov, Qaçqınlar Komitəsinin nümayəndəsi Eldar Zeynəlov, bunlar rayonumuzu pozub, evləri sənədlə, sübutla, açarla veriblər vətəndaşlara, sonra vətəndaş gəlib ki, qapını sındırıb başqa kənddən, qeyri kənddən, kimlənsə rüşvət alıb, pul alıb, gətirib yığıblar həmin evə. Ona görə də mənim sözüm Azərbaycan Respublikasının prezidentinədir. Cənab prezident, sizdən xahiş edirəm. Bu qurumlara qarşı bir qurum təşkil edin. Bunları nəzarətdə saxlasın. Respublikada belə vətəndaşları bu aralara çıxartmağı, rayonlardan bura yola salıb gəlmələri bu dövlətə qarşı, sizə qarşıdır. Mən bunu açıq vəziyyətdə təmiz qəlblə özüm də sizə dəstək duraraq bu məlumatları sizə çatdırıram. Burada korrupsiya halları var. Orada var Baxışova Balış Baxşalı qızı. Qamışevdə kupon veriblər, ev veriblər. Hal-hazır Qamışevdə pis vəziyyətdə yaşayır. Nəinki o. Başqaları da var sayı hesabı olmayan. Daş evlər var ki, tamamilə qazalı vəziyyətdə. Qazı yox, işığı yox, şəraiti yox. Onları hallandırırlar ki, sizin eviniz var. Cənab prezident, mənim sizdən xahişim odur ki, komissiya təşkil eləyəsiniz, geçsin, yerində yoxlasın. Qeyri kəndlərdən də gətirib ora yığıblar, onlardan rüşvət alıblar, bunların başı tutulsun. Bunlar cinayətə cəlb olunsunlar, vəziyyət çox pisdir, çox azınacaqlıdır. Mənim bir istəyim yox, bir tələbim yox, sadəcə olaraq, sizə dəstək duraraq bu vəziyyətləri mən sizə çatdırıram. Çox sağ olun. Şub. Mən Baxışova Eynulla Məhəmməd Əlioğlu, Laçın rayon Şeylanlı kəndindənəm. 28 ildir Laçın rayon Şeylanlı kəndində Ağcabəd ərazisində yerləşən obalarda anam yaşayır. Anam hal-hazırda yaşadığı ev qamışdan palçıq daxmada tikilmiş hal-hazırda yaşayış vəziyyəti qamışdan palçıq daxmadan tikilmiş vəziyyətdədir. Həmin vəziyyətə Laçın rayon icra hakimiyyətinin işçiləri, Qaçqın komun nümayəndələri gələrək onun vəziyyətinə baxaraq ona ev 121 nömrəli evi təyin etdilər. Bizdə bildiyiniz kimi 144 mənzilli ev tikilib. Həmin evlərdən 121 nömrəli anamın adına təyin elədilər ki, yəni həqiqətən də bu vəziyyətdə yaşamaq çox çətindir və pisdir. Həmin evi Laçın rayon Şeylanlı kəndində Ağcabəd ərazisində yerləşən Şeylanlı obasında. Həmin evi təyin elədilər. Düz 10 gündən sonra həmin evi nəyinsə əsasından, anamın adından çıxardıb, yəni tam başqa bir kənddən olan sakinə, hal-hazırda həmin adamın da evi, şəraiti, mənzil şəraiti yüksək vəziyyətdədir. Eyni zamanda anam da pis vəziyyətdə olaraq anamın tikdiyi hamamı,
çardak formasında töyləsi icra hakimiyyəti söktürdü. Söktürdü ki, yəni bu ehtiyac yoxdur. Sizi yeni bir mənzilə köçürdürük. Hal-hazırda indi alan pis vəziyyətdədir. Yaşayış vəziyyətdə çox pis vəziyyətdədir. Yəni telefondan sizə göstərə bilərəm. Əgər onu mümkünsə götürə bilirsinizsə, baxın, bunu götürə bilirsə, bax anamın yaşayışı budur. Mümkünsə. Bax anam hal-hazırda o vəziyyətdə yaşayır. Yaşayış vəziyyəti hal-hazırda o vəziyyətdədir. İndi bax bu nə dərəcədə doğrudur? İcra hakimiyyətinə müraciət edirik, deyir bizlik deyil. Qaçınqoma deyirik, deyir bizlik deyil. Bəs bu sizlik deyilsə, biz hara müraciət edirik? Biz haqqımızı kimə çatdıraq? Bizi qəbula gəlmişsiniz. Qəbula gəlmişik, deyirlər qəbul eləmirik. Bəs bu nə vaxt bizi qəbul eləyəsiniz? Biz nə vaxt sözümüzü deyəcəyik? Nə qədər olar? Tək biz deyil, ümumiyyətlə Laçın rayon həmin ərazidə evlər tikilib ki, qəzalı vəziyyətdədir. Daş tək qubuqdan tikilən daş evlər var, qəzalı vəziyyətdədir. Onlara da evlər verilməyib. Həmin onlara da deyirlər ki, bunların evi var, şəraiti var, amma hal-hazırda qəzalı vəziyyətdədir. Bünövrəsiz, kəmərsiz bu vəziyyətdədir. Bu vəziyyəti də bizə yaradan Laçın rayon icra hakimiyyəti ilə Qaçınqomun birbaşa nümayəndələridir. Bunu da nəyinsə əsasında rüşvət alaraq, yəni başqalarının şəraiti yaxşı olanları gətirib yerləşdiriblər. Hal-hazırda Bakı şəhərində yüksək səviyyədə evləri olan 2 mərtəbə, 3 mərtəbə mənzil mənşət şəraiti ən yaxşı olan sakinləri aparıb yerləşdiriblər orada, amma 28 il həmin şəraitdə, zülmətdə yaşayan adamlar qalıb qıraqda. Bu nə dərəcədə doğrudur? Burdan cənab prezidentə səslənirəm. Hörmətli cənab prezident, səsimizə səs verin, bizə kömək tələb eləyin. Bu qədər xanım. Çox sağ olun. Priyeva əzizə, bayaqlar danışdım, həyəcanlandım, biraz əsəbiyyəm, çox əsəbiyyəm. Vallahi indi buradan çıxıram, yenə həkimə gedirəm. Mən hər dəfə bura gəlib gedirəm, əllərim çeyləşir. Mən kirayə pulumu verə bilmədiyim üçün mən tökülür çölə. Mən inanırsan ki, bəlkə də karantin dövründə 5 dənə evə dəyişmişəm, oradan ora, kirayə pulumu verə bilmirəm. Verməyə imkanım yoxdur. Mən indi oradan ora nə qədər dəyişəcəm? Versin də bir otaq versin. Başqa heç nə istəmirəm ki mən ondan. Mən demirəm ki, gətir mənə çörək qazan ver. Mən heç nə istəmirəm. Mənə evi versin, evlə təmin eləsin. Başqa heç nəyini istəmirəm. Bir otaq versin, iki otaq versin. Uşağımla özümə başımı zaman bir çomam olsun. Heç nə istəmirəm mən. Məni Rövşən müəllim, bəli, evdə olan vaxtı karantin dövründə onlayn sistemindən qəbul elədi. Danışdım. Dedi ki, xanım, nəzərə alarıq. Amma indi hal-hazırda qobo evlər paylanılır. Amma mənim heç bir yerdə adım da yoxdur, ünvanım da yoxdur. Mən dəfələrlə Mehriban xanıma da telegram vurmuşam. Qızım da vurubdur. Mən də ki, bizim vəziyyətimiz pisdir. Bizə köməklik eləyin. Bilmirəm, bəlkə də Mehriban xanıma çatmır bu. Bilmir bəlkə də. Bu şeylərdə xəbəri yoxdur. Xəbər olsa bəlkə də köməklik eləyərdi. Yəni mən ondan heç nəsəm, məni bizi qəbul eləsin, məni evlə təmin eləsin. Başqa işləyim heç nə yoxdur mənim. Çox sağ olun. Qapısına gəlməlisiniz. Valla 93-dən biz qaçqınıq. Sumqayıt qaçqınıyıq. Zəngilandan gəlmişik. Evimizi, eşiğimizi koymuşuq. İndi gəlmişik, 93-dən oradayım. Yoldaşım rəhmətə gedib. Balalarım balacaydı, indi böyüyüb. Uşaqlarım yekəlib, yerləşə bilmir. Qalmışıq belə, heç bir şeyə kimə gedirik, şikayətimizə baxan yoxdur. İndi gəlmişik, deyirlər qəbul günüdür. Mən başa düşmürəm. İndi bu qəbul günüdür. Niyə bizi qəbul eləmir? Nəyə görə qəbul eləmir? Biz yox, heç bir vaxt qəbul eləmir. Heç bir nümayəndə gəlib bizim malıqlanmır. 42 nömrəli, 9 nömrəli yataqxanadır Sumqayıt. Neçə vaxtdır gəlir? 4-cü mərtdəyin yanıqdır. Biz bura, mən yalan deyərəm. Mən bura birinci, bunlar gəlir, mən indi gəlmişəm. Mehriban Əliyevə də mən yazmışam ki, ailəm ağır vəziyyətdədir. Neçə baş ailəyik, 6 baş ailəyik, bir otaqda qalıb, bir dənə. İndi də gəlin gətmişəm bir otaqda. Ötüşə bilmirəm, oğlumu çatmışam kiriyə. Oğlum da qalıb elə nə işləmir, nə bir yerdə işi yoxdur. Getsin onu kirasını yesin. Domumuz da yanıb, yararsız vəziyyətdə. Nə gündədir? Bax, qalmışıq. Neçə dəfə də gəlmişik, bizi qəbul eləyən yoxdur. Məktubda gəlib ki, 9 nömrəli yataqxana köçüb. Hər tərəfimiz köçüb, amma bizdən köçən yoxdur. Biz elə qalmışıq ortaqda. Qızım, Mehriban Əliyevə də mən yazmışam. Mənə yazdatdı icranın üstünə, icra da atdı Qaçınqoma. Qaçınqomda elbim mənimdir. Bir dəfə gəlib, deməyib ki,
Görün burada ne var ne yok. Baxmayın. Gəlirik qayıdırıq, gəlirik yaman gündə hamımız yaşayırıq. Hanım, mən bir il ərzində qəbul edirəm. Mehriban xanımın qəbulündə olmuşam, Rövşə müəllimin qəbulündə olmuşam, Eldar müəllimin qəbulündə olmuşam, Fuad müəllimin qəbulündə olmuşam, Səbuhi müəllimin qəbulündə olmuşam. Rövşə mənim yoldaşım Əfqanistan veterandır. Bəlkə Azərbaycanda yeganə Əfqanistan veterandır ki, mənim yoldaşım evsizdir. Gözdən əlildə nəvam var. Rövşə müəllim mənə dedi ki, keçən il avqustaya, narahat olmayın xanım, bu bölgədə sizi nəzərə alacaq. Heç nə nəzərə alan var, nə gələn var, nə yataqxanamızı yoxlayan var. Pis vəziyyətdə yaşayırıq. Kəş onların birinin, ailələrin, xanımların, övladların, qızların bizim yerimizə o ayaq yoluna göndərələr. Görür orada yaşamaq Şəkildə olan, var, yoxsa yox. Var, göstədə bilərik, nə gündərik. Biz də deyirik, gəlsinlər, baxsınlar. Mən də nə dedim, həmən 9-cu yataqxanda yaşayam qızım. Özüm onkoloji xəstəsiyəm, bir də uşağım var. Bir tərəfi yoxdur. Xəstə uşaqdır. İki tərəfim elə yoxdur. İki tərəfi yoxdur. Valla qalmışıq belə bir otaqda. Həkim gəlir yoxlamağa, deyir sən burada nədə yaşayırsan? Sən burada bu zülüm nədir? Valla yoxlaşırlar 92-də qaşqındır. Sizi qəbul ediblər? Xeyr, biz, mən heç hələ yazmamışam qızım düzün deyim də. Amma mənə deyirlər, nəyə yazmamışsan? Həkim özə deyib, nəyə yazmamışsan? Nəyə tələb eləməmişsən? Sən indi bunu da çəkərsiniz. Bax görün necə yanğın vəziyyətdədir. Bax indi o xəstə uşağına. Bilirsiniz o bir otaqda mən nətən yaşayıram. Bunu yıxır, dağıdır, qonşuların yanında mən bir yavru olam qızım. Hələ bir gəl qapını döyür, onu belə yetki olmalı. Bizim dəhlizimiz belədir. Vəziyyətimiz pisdir, yəni hamıya kömək eləsinlər. Bax bizim vəziyyətimiz çox pis vəziyyətdədir. 9 nömrəli o pişdir, yanıb 2016-dan vəziyyətimiz bu gündədir. Və deyə bilər ki, bizdən qabaq elə qonşular danışırdı, hamısı deyir ki, vəziyyət pisdir. Hamımız eyni yerdən gəlir. Hamımız eyni yerdən gəlir. Gəlsinlər bir dənə yoxlasınlar da. Bir otaqda hamı. Mən qonşularla üz göz oluram. Qonşular o qapını döyür ki, yekə oğlandır, hamı tanıyır mənim uşağımı. O qapımı döyür ki, uşağım bunu elədi. Onu utanıram. Hamının yanında utanırsan. Gidə ev versələr. Bilərim ki, oturmuşam bir evdə. Qapını çatıb, oturmuşam. Bina evidir. Kim var nə deyə bilədi? Amma yataqxanadır. Birinin uşağın başı yarı. Geçi oğlandı, 20 yaşında. Mən göz qabağında, hamının yanında danışam. Yalan danışmam demirəm. Bir gəlsən yoxlasınlar. Bir gəlsən yoxlasınlar. Evi yoxlasın, görsün bu başları. Görsünlər, neyinim ta, mən neyinəməli ya. Yazıq arı bu karantı oradan burada yemək gətirdi uşağısan. Gəl. 100 manatla çağırır. Gəl. 100 manatla çağırır. Kim gəlir? Düşdüm atmağa bax şeylərə. Gəl bax. Düşdüm. Mən məsələn bir evdə də qaynatamdır, qaynanamdır. Bir qaynanam var xəstədir, yerdə yataqdadır. Valla ayıbdır. Evə bir qonaq gəlir. Biri su aça bilmir o evdə. 4 nəfər, 5 nəfər bir otaqdadılar. Baldızımdır, uşaqdır, qaynatam, qaynanam hamısı bir otaqda yaşayır. Xala qubar. Bir gəlin görək nə deyirlər, nə danışırlar, nə deyirlər. Evə bir qonağım gələ bilmir, utanıram. Etsəydi bir ev deyə bu yataqxanada mənim evim qonaq gəlmir. Deyir, gəl harda oturam. Üç mərtəbədən ibarət evi olan ki var. Güya Qaşqınlar Komitəsi deyib ki, həmin evləri biz siyahıdan çıxartmışıq. İndi həmin evlərin... Həmin evlərin yerlərini aparıb orada rüşvətlə, korrupsiyayla, yəni nətər deyim, çirkin əməllərlə həmin vətəndaşlara evlər satıblar. Mən bir Qarabağ qazisi olaraq, Cənab Prezident, mən bu işdə sizdə dəstək duraraq, İstəyim yox, tələbim yox. Xahişim sizdən oldu ki, komissiya təşkil edin. MTN işçiləri gəlsin. Korrupsiya var. Güclü qurumlarımız var. Mən bir vətəndaş olaraq sahib Mikhailov Qarabağ qazisi. Məni görsünlər. Mən həmin evləri bir-bir göstərim ki, gör evləri aparıb kimlərə satıblar. Bizim raunumuz tamamilə xəyanətkarlıq hücbətindən batıb gedir, cənab prezident. O da Allahsın raun icrabası Aqil Nəzərli tərəfdən və belə qaçqın komun nümayəndələri tərəfindən. Nəyə görə? Mənim bir dənə qızım
yatakhanada kalır. Öküz 71 sayılı bahçada kalır. Allah prezidentimizin canı sağ olsun. Özüm Qurbanova Dilarə. Mənim özümün mənzilim var. Allah prezidentimizin canı sağ eləsin. Mənim qızım. Mənim qızım. Qalıb 271 sayılı bağçada Qaradağ rayonunda. Qurana and olsun göydəki Allah haqqı. İlan dürənəri bir dənə ilan öldürürlər. İlanın bir də söküntü gedib yanında. Avaryalı bir adam. Fövqəladə neçə də mən gəlib çəkibdi bunu. Çəkib. İmtahası problem var. Nə problemi var? Siz Alxanlı kəndindənsiniz. Füzuli rayonunun Alxanlı kəndi. Bunlarda da Alxanın 5 bölükdür. 5 bölükdür. Oradan kağız gəlincə bunlar neytraldadır da bu zona. Zad gəlirəm, cəmaatı köçürdülər. Arxadan da biri elədi, onları köçürmədilər. Qaldı mənim qızım orada. Eləyibdir, niyə eləməyibdir? Tası baxan yox. Bax, Allah haqqı, bax, Peyğəmbər haqqı. İki dənə də uşağı var. İki dənə uşağı var. Kimdir bu qız? Quliyev Səlman vardı ha, Elnur var idi. Alxanlı kəndinə, nənə balı öldülər ha. Bax, onlar bir zada yaşayanlardır, həyətdə. Gedim orada kim yaşayardı, həmin şəhid ailələriyiz. Nobiyyədə yazılmışıq. Oturub axşama kimi Rövşən müəllim gəlsin, öldürürsün. Burada deyirəm, deyirlər ilanı öldürəmiyik. Əvvəli bəs ilanı patmalıdırdı. Xanım, Abdüləyev Cabbal, Qarabağ döyüksüyəm. Özüm 18-ci ildə, 2018-ci ildə məhkəmənin qərarı ilə 8 nəfər ailə üzvü, 8 nəfər ailə üzvü hal-hazırda kirədə yaşayırıqmış. Dəfələrlə Rövşən müəllimə, Fuad müəllimə, Eldar müəllimə müraciət eləmişəm. Bunların heç biri bizə cavab vermir. Bax, bu təbii ərizələrində cümlədir. Xahiş edirəm bizim dövlət başçısından. Dövlət başçısını bizim bu qarşının komalladır. Mən nə qorxmuram, nə də üzmürəm. Gəlsin canlı məni, çağırsınlar dövlət başçısı. Mənə qəbul eləsin, mən bütün dərdimi deyim. Bizim qarşı qon bizi arladır, kələkbazdır. İstəyir Rövşəni, istəyir Fadı, istəyir. Hamısı burada, bütün hamısı fırıldaqdır. Qolpaq paylanır. İndiyənə qədər 2018-ci ildən Sumqayıt paylanını vermədilər. Qobu park bir paylanını vermədilər. Qobu iki paylanını vermədilər. Bizə deyirlər ki, siz deyir, Azərbaycan vətəndaşı deyəsiniz. Buyurun, bu mənim xahiş edəm buna baxın. Görün, Nəsimi rayonun məhkəməsinin qərarıdır. Devlətin mənə verdiyi 300 çörək pulu verir. Pulum o pula versin, istəmirəm o pulu. Nədən bunun evini istəyirəm, mənim torpağımı versiniz kim deyəm torpağıma. Mənə ehtiyac deyəm evi. 28 ildə torpaq mübahisəsi olar. Burada bir dəstək şey yığılıbdır, bandit yığılıbdır. Vermir, heç kim ev vermir, yalan söhbətdir. 10 nəfər ev verir, qalana vermirlər. İki dəfə Rövşən müəllimin qəbulunda olmuşam, Fadın qəbulunda olmuşam. Bütün hamısının qəbulunda olmuşam. Maaş verdilər, sənədlər bax, bir də buradadır. Gözdə verəcəyik. Mən nə vaxta kimi gözləyim mən? Maşında heç aparam, qoyam qaraca. Nə vaxtı pulum olsa onu da gedim sürəm. Mən hal-hazırda kirədə yaşayıram. Əgər inanmırsınızsa, gedə aparım çəkdiyi şeyini sizə. Xahiş eləm bunu. Yayım, xahiş eləm xanım. Yeterli görmeyeyim.
gedib Mehriban xanım Əliyevadan köməli istəyirəm. Xahiş edirəm bir ağ bir çək ana kimi, ağ saçlı ana kimi Azərbaycanın prezidenti cənab İlham Əliyevdən köməli istəyirəm. Xahiş edirəm. Mənim oğlanlarıma ev verilməyində köməkli gələsin. Evləri tükür edib tükürüb. Bak uşağa, dünən bu qardaş da çəkdi. Əlinə baxın, kirədə qaldığı yerdə qardaş, yaxından çək. Kris yerdi, bak uşağa, bacı. Yaxından çək anam. Bak Kris, girdim ki, içəri uşağın əlini Kris yer. Mən yazıq neyiniyim? Gələcəyin saldatıdır, ne bu? Eldar müəllim çıxın çölə. Mən gedim o qobur ikidəki evi verim Eldar müəllimə. Ha, gelsin ailəsinin olsun. Bizim qarığımız. Mən 8 nəfər adamdan 12-də ola bilmərəm. Hamımız əsəbi dəli şeydir, xəstəyik, nevrodur. Biz Azərbaycanın prezidentinlə köməyə istəyirik. Çünki prezidentimiz titirib o evləri. Azərbaycanın birinci vitse prezidenti Mehriban xanımla köməyə istəyirik. Bir dənə. Bir belə Allahsızlıqlar olmaz. Gördün düz nəfər qaçdı. Aşkı belə minlik parlar. Hava imtin eləmişəm mən. Mənim tünelim, mən uçudum oğlanların zəndirsən, imtin eləyəsin. And olsun ama, maa verirdim mən, imtina elərdim ki, belə, dedim mən istəmirəm, kurban olsun. Mənim oğlanlarımın üstünə verirəm, yazdığım.